siz xəbərlərə 100% təbii doğma çay, Azərçayın baş sponsorluğu ilə baxırsınız. Hər birinizi salamlayıram. Hoş gördük dəyərli izləyicilər. Ermənistanın Kəm Ağıl xarici işlər naziri Mirzoyan Tehran'da səs-səs danışdıqdan sonra İranın xarici siyasət idarəsinin başçısı Hüseyn Əmir Abdullah yan Moskvaya getdi. Şübhə yoxdur ki, hər iki səfərdə mövzu Azərbaycan və Türkiyənin bölgədə sürətlə artan rolu barədədir. 44 günlük müharibənin sonunda qazanılan zəfər qonşularımızın hər ikisinin, Ermənistan və İranın rahatlığını pozub, gecə-gündüzləri yoxdur. Əslində işğalçı Ermənistanın yuxuda sayıqlamasının səbəbi bəllidir. Xüsusi təyinatdılar, bayraqdarlar düşmənə elə toy tutub ki, hələ 10 illərlə gecəylə gündüzü səhsalacaqlar. Amma İranın davranışları əcəibdir. Nə olub, nə baş verib? Niyə özünə gələ bilmir müsəlman qonşumuz? Tehranın yürütdüyü siyasət adamda belə qənaət yaradır ki, deyəsən axı 2020-ci ildə Ermənistanı Tovuz istiqamətindən Azərbaycanə hücuma keçməyə, Qərbin də maraq dairəsində olan neft-qaz yataqlarını hədəfə almağa həvəsləndirən təkcə digər himayədarlar olmayıb, həmdə müsəlman qonşumuz olub. Bəlkə elə Rəcəb bəy Ermənistanın boynunu aşan hücum deyərkən, həm də o zaman təxmin eləyə bilmədiyimiz unvanı nişan verilmiş. Əks təqdirdə İranla Ermənistanın xain hücumu ilə bağlı bircə bəyanat gələrdi. İlavana qarşı sanksiyadan danışmırığala. Ermənistan Kəlbəcəri işğal ediyən gündən Türkiyə bu ölkənin üzünə qapıları bağlayıb. Hələ də qərarında israrlıdır. Son qərarı da Azərbaycanla birlikdə verəcəyini dəfələrlə bəyan edib. İran 1992-ci ilin 8 mayında Mehri nəfəsliyini Ermənistanın üzünə qapamalı idi. Çünki erməni faşizmi həmin gün dağlarda Toy adlı əməliyyatla Şuşanı işğal eləməklə həm də İranın vasitəçilik siyasətinə tüpürmüşdü. Azərbaycanı təhdid edən mollaların yaşı həmin hadisələri xatırlamağa imkan verir. 10 illər boyunca şimal qonşumuzu forpost Ermənistana silah sursat verdiyinə görə qınamışıq amma İran müsəlman qonşusunun ərazisini işğalda saxlayan, məscidlərində donuz bəsləyən terrorçu ölkəyə qaz verməklə onun mavi yanacağına təmin etməklə həm də onun işğalçı siyasətinə qaz verib. Bununla da Tehran Ermənistan üçün oksigen balonunun rolunu oynayıb. Kim bilir, bəlkə elə son vaxtlar Erməni-pərs dairələrinin paytaxtların İran'a qarşı sanksiyaların yumşaldılması da rəsmi Tehranın Ermənistan siyasəti ilə birbaşa bağlı olub. Biz çox vaxt mərhiban düşmənlərin Rusiya və Amerikanın Qarabağ məsələsində üst-üstə düşən maraqlarından bəhs etmişik, təəccübünüzü ifadə etmişik. Abxasiya, Cənubi Ossetiya, Dnestriyanı, Kırım ilə bağlı Rusiya ilə savaş eləyən, bu ölkəni sanksiyalarla təhdid altında saxlayan Amerika Qarabağa gəldikdə rusca danışıb. Qarşılığında Kremldə ingiliscə. Bunlar məlum, amma İran və Amerikanın da Qarabağ məsələsində eyni dildə danışması Bağ buna diqqət eləməmişik. Amma yaylarlarında İrandaçı Amerika və İran səfirlərinin növbə ilə Zəngəzurə gəlib Azərbaycan postlarına boylanmaları faktiki olaraq Ermənlər üçün keşik çəkmələri 40 ilin düşmənlərinin ortaq maraqlarını nümayiş etdirdi. Sanki vaxtilə İranı Azərbaycan şeytan üçbucaqına daxil eləmişdi. İran özünə yer tapa bilmir. Daha doğrusu Azərbaycanə, Qarabağa girmək üçün Ağrı işğal dövründə çox rahat idi. Hətta peyk görüntüləri də yayılmışdı. Üç maşınları araş say üzərindən Qarabağə yolluyurdu. 30 il söküb daşıdılar şəhər və kəndlərimizi. Əvəzində su qiymətinə benzin daşıdılar erməni işğalçılar üçün. O asudəliyə, özbaşınalığa, talancılığa necə öyrənmişdirsə, Yeni Gorus Qavan magistralında Azərbaycana vergi ödədiyinə görə qəzəblidir. 2016-cı ilin aprel döyüşlərində Ermənistanın o vaxtki xarici işlər naziri Nalbandyan özünü İran'a yetirmişdi. Ara sıra Qarağoq İslam torpağıdır şüarını dilə gətirib, məscid dağıdanlara arxadayaq olan ölkə əlindən gələn kömək eləmişdi. Hətta bir müddət sonra Rusiyalı qatı millətçi Eduard Limanov Qarağoğ qanunsuz səfərindən sonra işğal altındakı Azərbaycan ərazilərində İran tırlarının necə düşməsindən bəhs eləmişdi. Və o tırların qarşısı kəsiləndən sonra İran qeyizlənib. Niyə Mən tarixi torpaqlarımıza, babalarımın gəldiyi Ərdəbilə 7 qat yoxlanışdan sonra gedə bilirəmsə, indi İranın məxsus, naməlum yük daşıyan maşınların Qarabağda nə etdiyib, işğal dövründə sərhədlərimizi arxə düzənə döndərməsindən utanmazı lazım. Ancaq daha yetər. Utanmaq demişkən, İran rəsmi olaraq Azərbaycanə qarşı sanksiya tətbiq elədi. Naxtivanə uçan təyyarələrin uçuşuna qadağa qoyduğu gün Ermənistan hava sərhədini Azərbaycan açdı. Təbii ki, xoşluqla eləmədi bunu. Ortada anlaşma, dəmir yumruq və s. var. Amma İranın etdiyi İslam və qonşuluq adına həqarətdir. Azərbaycanın müstəqilliyini heç vaxt nə 1918-dən nə də 1991-ci ildən bəri həzm edə bilməyən İran ölkəmizə qarşı sanksiya qərarını müstəqilliyimizi bərpa eləməyimizin 30 illiyi ərəfəsində verdi. Təbrik əvəzi olsun. Daha yaxşı tanımağımız üçün əlindən gələni beş qaba çəksin. Amma Belzinjonun himayələdiyi Ermənistanın mövcud hakimiyyəti 2018-ci ilin noyabrında İranla qapısını bağlamaq üzrə idi. O vaxt Soros uşağı Nikol Paşinyan demişdi ki, mühüm bir diplomatla görüşüb və regiondakı geosiyasi vəziyyət üzündən ölkənin İranla sərhədləri istənilən vaxt İranla Amerikanın münasibətlərinə, hətta belə mürəkkəb geosiyasi vəziyyətə görə bağlanıla bilər. Hətta o zaman baş nazir səlahiyyətlərini icra edən Paşinyanın İran-Ermənistan sərhədinin bağlanması ehtimalı barədə bəyanatını ermənlər özləri də görünməmiş bir hal və təhlükəli adlandırmışdılar. Deyirmişdi ki, hətta keçən əsrin 90-cı illərində İranla sərhədlər ümumiyyətlə Ermənistan üçün yeganə həyat mənbəyi olub. Ardınca da ex-prezident Levon Ter-Petrosyanın İran bizim üçün nəfəsli rolundadır. Bu nəfəsli 2-3 günlük bağlansa Ermənistan boğlar sözləri xatırladılmışdı. Bax, İran çətin anda onu cəhənnəmin isti bucağına göndərməyə fürsət kəzən Soros uşaqlarının oyuncaq bir ölkəsinə görə kişiyanə siyasətiylə bütün təzyiqlərinə gələn Azərbaycanı təhdid eləyir. İllərdir rəsmi Bakı öz ərazisindən İran'a qarşı təhdid meydanı kimi istifadəyə qarşı mərd-mərdana dayanıb. Bu əvəzində hava yolumuzu bağlayır. Yolu, e, Əli yolunu, özü də 30 ildir blokadada olan Naxtışvana qarşı bu gün də havada pilotsuzlar uçurub. Bəs biz uçuranda nə eliyəcəklər görəsən? Düşünmürlər ki, təkglənirlər, Türkiyə qapısını qapıyıb, Gürcüstan yük maşınlarını buraxmır. Pakistan da sərhədlərində təlimlərə başlayıb. Azərbaycanın dost qardaşlarıdır. İran İsrail jamışlarından qorxursa, bu onun öz problemidir. Amma unutmasın, dar ayaqda onu amerikanlara satan, İranvandacı səfirlikdə 2000 amerikanın mövqeyə tutmasına, laboratoriya yaratmasına imkan yaradan, üstəlik İsraildə səfirlikni belə açan qucağındakı Ermənistandır. İran öz siyasəti ilə özünü təşkil edir. Hətta Ermənistan belə təhlikədən xilas üçün yollar arayıb da hava dəhlizini açdığı məqamda elə bilməsin qucağındakı ona sadiq olacaq. 2018-ci il layihəsini xatırlatdıq axı. Faytoğlu cümhur nur yer deyir ki, Xamenei müsəlman olsa və İslam dinini təbliğ eləsə də şapalaq diplomatiyası ilə məşğuldur. Əslində bu İranı aşağılayan hadisədir. Onlar elə bilirlər ki, yaxşı addım atırlar. Azərbaycan özü bilər, öz ərazisində kim yerləşdirir, kim yerləşdirmir. Bütün bunların fonunda İranın atdığı addımlar əslində onlara yaraşmayan gedişdir. Cuya qonşu dövlət kimi siyasət yürüdür. İran bir növ özünün paxırını, iç üzünü açdı. Göstərdi ki, onların Azərbaycanə qarşı olan nifrəti əsaslıdır və Azərbaycan mediyası, siyasətçiləri İranı bu məsələdə günahlandırdı. İndi aydın oldu ki, İran bizi sevmir, amma bizim də onlar üçün ürəyimiz getmir. Aydındı ki, heç kim Azərbaycanın müstəqil siyasət aparmasına müdaxilə edə bilməz. Düşünürəm ki, İranın belə əsəbi davranışları həm də 44 günlük müharibənin nəticələri ilə bağlıdır. İranın Varzeghan şəhərində yerləşən Sungun mis mədəninin işçiləri dünəndən etibarən tətilə başlayıb. Bu haqda sosial şəbəkələrdə məlumat yayılıb. Səbəb pis iş şəraiti, aşağı əmək haqqı və işçilərə qeyri-bərabər münasibətdir. Bu tətil son 2 ay ərzində mədəndə keçirilən 3-cü tətil idi. Xatırladım ki, mədən Təbrizdən 78 kilometr şimalda yerləşir və Yaxın Şərqin ən böyük mis mədənlərindəndir. Azərbaycan İsrailin Arrow 3 uzaq mənzilli raketdən müdafiə sistemini əldə etməyə planlaşdırır. Telegraf.com xəbər verir ki, bu barədə İsrailin Israel Hayom qəzeti məlumat yayıb. Nəşr Azərbaycanın belə bir sistemə olan tələbatının İkinci Qarabağ müharibəsindən sonra Cənubi Qafqaz regionunda yaranmış yeni reallıqlardan irəli gəldiyini bildirib. Azərbaycanlıların belə bir sistemi satın almağı düşünməsi ordunun hücum silahlarından müdafiə qabiliyyətinin əhəmiyyətli dərəcədə təkmilləşdirilməsini keçidindən xəbər verir. Eyni zamanda müdafiə perspektivləri baxımından regional dəyişikliyə işarə ola bilər. Qəzet Azərbaycanın İsraildən satın almağı düşündüyü Arrow 3 sisteminin bahalı olduğunu qeyd edib. Qiyməti 2.2 milyon dollardır. Arrow dünyada istənilən raketləri zərərsizləşdirə bilən yeganə sistemdir. Texniki göstəricilərinə görə hədəfi müəyyən eləmək ehtimalı 99.9%, hədəfi məhv eləmək ehtimalı isə 90%-dir. Sistem hədəfləri 3000 kilometrə qədər məsafədə müəyyən eləyir, izləyir, 100 kilometr radiusda isə məhv eləyir. Sistem eyni vaxtda 12 hədəfi də izləyib məhv eləyə bilər. İran kəşfiyyatından da inanılmaz həmlə gəldi, İran ordusunun generalını ələ keçirib. İsrail xüsusi xidmət orqanı olan Mossad İran generalını qaçıb və dindirmə məqsədi ilə Afrika ölkələrindən birinə aparıb. musavat.com publika azistinadan xəbər verir ki, bu barədə rəy al yum məlumat yayır. Xəbərləri 100% təbii doğma çay Azərçay təqdim etdi.